Guinnessin rekordlar kitabına dünyanın ilk neft platforması kimi düşən neft daşlarını görmək istəyirsiniz? Cavabınızı bilirəm, kim istəməz ki? Elə isə hər vaxtınız xeyir olsun, Mike sizi təəccübləndirməyə davam edir. Yolumuz neft daşlarınadır. Bakıdan 110 kilometr aralıda yerləşən və quru ilə heç bir əlaqəsi olmayan neft daşlarına bizi helikopter aparır. Deyilənə görə 40-45 dəqiqəlik yolumuz var. Buranı Gəmi Adası, Möcüzələr Adası və Qaradaşlar adlandırırlar. Neft daşları ilə bağlı maraqlı məlumatlar paylaşacaq, bizi izləməyə davam edin. Qara qaşlı, gözəl çoxdur, amma ona bu sahildə bir tay yoxdur. Qaşlar qara, göz badamı, dəli elər hər adamı. Sahil boyu gəzir, amma gözəli, gözəli sahil boyu gəzir, amma gözəli, gözəli hardasan yatır buram qara. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı, tapım sənin aslı kiranı. Sənin 1948-ci ildə 23 nəfərdən ibarət qrup adaya gəlir. Onlar ilk qazma qurğusunu və briqada üçün kiçik evciklər tikirlər. Xərclərə qənaət məqsədi ilə istifadəyə yararsız 7 gəmi buraya gətirilir və o gəmilərdən ev, anbar, istirahət yeri kimi istifadə olunur. Və o vaxtdan bəri buranın adı 7 gəmi adası olaraq da qalır. Amma müasir dövrdə neftçilərimiz üçün sport zal, istirahət mərkəzi, hətta park belə bu adada hazırlanıb və onların istifadəsinə verilir. Hazırda biz dəniz neft yarasının başladığı bu məkandayıq. Bura haqqında daha ətraflı məlumatı vermək üçün bizə yanımızda Xeyrulla müəllim var. O bizə daha ətraflı məlumat verəcək. Xeyrulla müəllim, xoş gördük. Xoş gününüz olsun. Salamlayıram sizi bu dəniz məkanında. Azərbaycanın fəxri olan neft daşlarında. Yəni bu quyunu siz xatırladınız. Adi bir quyun, bir eksponat olan bu quyu öz mahiyyəti etibarilə böyük bir tarixi yaşadır özündə. Dünya dəniz neftinə başlanğıcı ilk nöqtəsi, dünya dəniz erasının başlanğıcı, açıq dəniz neftinin beşiyidir bu. 1945-ci ildə Azərbaycan məşhur geoloqu Ağa Qurban Əliyevin rəhbəri ilə Elmlər Akademiyası Akademik Ekspedisiyası və Qaradaşlar adlanan bu ərazidə qayalılar, fırtınalar arasında 3 illik gərgin axtarışlar, tədqiqatlar aparıb və nəhayət 48-ci ildə bu regionda neftin olması, zəngin olması və çıxarılması mümkün olması haqqında tezislər hazırlayıb və 48-ci ildən hazırlıq işləri görməyə başlayıb. 49-cu ilin iyulun 24-də ilk quyunun burada qazılmasına başlanıb və 49-cu il noyabrın 7-sində burada 942 metr dərinliyindən gündə 100 ton debitdə ilk quyu fanta vurub. Həmin fontan neft daşlarının doğum günü sayılır. Dünya nefti tarixində dəniz nefti erasının başlanğıcı sayılır və bu gündə hər il noyabrın 7-si neft daşlarının ad günü kimi qeyd olunur. Neft daşlarının, deyək ki, bugünkü nəhəng yaşayış və sənaye kompleksinə çevrilməyi asan olmuyor. Çətin mərhələləri olub. Təbii ki, Xəzər kimi dünyanın ən müəmmalı dənizi, ilin 200 gündən artıq fırtınalı, dalğalı bir şəraitdə burada qrup yaratmaq heç də asan iş deyil. Bu, böyük neftçi əməyinin məhsuludur. Ardıcıl dövlət tədbirlərinin
nəticəsidir. Və bugün əgər vaxtı ikən 49-cu ildə neft daşlarını 15-25 il üçün proqnozlaşdırılsa talib, bugün 70 il var və hələ ən azı neft daşı öz regionunda ən azı 30 il üçün neft ehtiyatları var və zaman inkişaf edəcək yeni elmi texnologiyalar üzə çıxır. Təbii ki, əgər laf neft tükənsə belə, neft daşları bir muzey kimi, bir ötürücü baza kimi Xəzər üçün, digər yatalar üçün həmişə mövcud olacaqdır və bir əfsanə kimi həmişə yaşayacaq. Hər bir sahədə var. Onlardan bir neçəsi ilə də bugün mən sizi tanış edəcəm. Bugün onların günüdür. Bugün neftçilərin peşə bayramıdır. Biz onları təbrik eləmək məqsədi ilə bugün buradayıq. Nurlan, sizi təbrik eləyirəm. Bugün sizin bayramınızdır və biz qərara gəldik ki, gələk neftçilərimizi elə iş başında təbrik edək. Necə bir hissdir neft daşlarında işləmək? Bir günə təşəkkür edirəm. Əlbəttə ki, bizim üçün böyük bir fəxrdir neftçi olmaq. Həmçinin neft daşlarında fəaliyyətdə olmaq. Çünki neft daşları özü dünyanın bizim möcüzələrindən biridir. Biz həmçinin burada peşəmizi daha çox təkmilləşdirib, daha çox öyrənirik. Artıq mən 2017-ci dekabrından burada fəaliyyət göstərirəm. Həmçinin 2017-ci ilin Neft və Sənaye Universitetinin Qaz Əhmədən Fakültəsini bitirmişəm. Burada işləmək bizim üçün böyük bir perspektivdir. Eyni zamanda həm çətindir, həm də təhlükəli peşələrdən. Yəni siz yəqin ki, bütün bunları gözə alıb bura gəlmişsiniz. Əlbəttə ki, mən ilk öncə 2012-ci ildə universitetə daxil olduğum vaxt ixtisas seçimi edəndə bunları artıq gözümün qarşısına qoyub seçim eləmişdim. Mən 2011-ci ildən, yəni mən əsgərliyi bitirəndən sonra universitetə daxil olmuşam. Yəni o müddətdə mən Sokarda çalışırdım, amma tam ayrı bir ixtisas üzrə fəaliyyət göstərirdim. Həmçinin Sokarda işlədiyim müddətdə mən daima araşdırırdım. Araşdırmada onda mən neft-qaz mühəndisi necə bir çətin, həmçinin fəxr duyulası bir peşə olduğunu öyrəndim. Onun üçün mən 2012-ci ildə ixtisas seçməyini məhz bu seçim elədim. Həmçinin tələbə olan müddətdə mən tək Sokarla kifayətlənməmişəm. Bakı Ali Neft Məktəbində təşkil olunan Neftçi Mühəndislərinin Təcrübə Məktəbi layihəsi oldu bizdə 2014-cü ildə. 3 aylıq bir layihə idi. O təlimdə biz çox şeylər qazanmışıq, yeni insanlar tanımışıq, yeni Arif Məmmədzadəni tanımışıq, hansı ki Azərbaycanda 13 patent sahibi olan bir insandır və ondan biz yeraltı rezervarlarda baş verən proseslər, yəni neftin qeydinə sıxışdırma prosesini öyrənmişik. Yəni o da biz üçün böyük bir şans olub, Bakı Ali Neft Məktəbində iştirak etməmişik. Yəni, ondan sonra həmçinin mən bizim universitetdə oxuduğum müddətdə digər tələbələrə seminarlarım olub. Bizdə xarici şirkətlərə internship proqramına gedən tələbələrə ilk olaraq biz təlimlər keçirdik, seminarlar keçirdik. Onlara neft-qaz sənayesinin, istehsalatın necə bir yer olduğunu, necə işləməyə dəyər yoxsa dəyməz, onlara onu başa salmağa çalışırdıq. Nurlan, bir məsələ var. Təbii ki, sevdiyin peşəyə yiyələnmişsən, təhsil almışsan, amma ilk iş gününü burada yəni necə xatırlayırsan? Yəni, gəlməyinə peşman oldun, yoxsa yox? İlk iş günümü yox, çünki düzün desəm mənim ailəmdə çox razı olmadılar ki, bura gəlim. Amma mən bu timdən gələn bir sevgiydi. Mən hər zaman çalışmıram ki, neft daşlarında işləyim. Kollektivin necə mehriban olduğunu görəndə, işə necə həvəslə yanaşdığını görəndə artıq bizdə də gənc mütəxəssis kimi işə həvəsim 1-5 qalxdı. Ona görə neft daşları bizim üçün müqəddəsdir deyə bilərik.
Təşəkkür edirəm. Əminəm ki, bizi izləyən gənclərimiz bax sənin bu pozitiv fikirlərindən daha da ürəklənəcəklər və məqsədləri varsa ona doğru irəliləyəcəklər. Təşəkkür edirəm və bayramını bir daha təbrik edirəm. Çox sağ olun. Mən də bütün neftçilərin, həmçinin öz atam da neftçidir, onu da təbrik edirəm. Dənizdə, quruda fərq etmir. Əziyyət çəkən bütün şəxslər hamısını təbrik edirəm. Uşaqlıqdan neft daşlarına həsr olunan mahnılarla böyümüşük. Hətta rəssamlarımız belə kətan üzərinə, bu polad dirəklər üzərinə salınmış şəhəri dəfələrlə köçürüblər. Hazırda 15-dən çox sənədli film çəkilib bura haqqında. Məşhur James Bond'un sərgüzəşləri silsiləsindən də Dünya kifayət qədər deyil filminin bəzi kadrları da məhz burada çəkilib. Neft və milyonlar səltənətində yaşamaq, bu yurdun gənc olmaq mənim üçün tamam başqa bir duyğudur. Azərbaycanın qara qızılı dünyanı qısqandıran və ölkəmizi dünyaya tanıdan bir sərvət olmaqla yanaşı, Azərbaycan kinosunun yaranmasına da təkan oldu. Neft ölkəsinin filmi də neftdə yazıldı. Milli kino tariximiz 1898-ci ildə fotoqraf və nazir Aleksandr Mişon tərəfindən çəkilmiş Bibi Heybətdə neft fontanı yanğını, Balaxanıda neft fontanı kino sujetləri ilə başladı. Hər qarışında neft fontanı vuran Bakı torpaqlarındakı bu sərvət ölkəmizin həyatını kökündən dəyişirdi və neft bir mənalı olaraq yaradıcı mühitin ana mövzusuna çevrilirdi. Elə bunun nəticəsidir ki, 1915-ci ildə İbrahim bəy Musabəyovun romanı əsasında Neft və Milyonlar Səltənətində adlı ilk tam metrajlı Azərbaycan bədii filmi yarandı. Azərbaycan kinosu yaranandan bu mövzu, neft mövzusu, aparıcı mövzulardan olub, sənədli kinomuzda xüsusilə bu mövzu dəfələrlə işlənilib. Bədii kinoda da bu mövzu çox işlənilib. Deməzdim ki, sırf məhz bu mövzuya, amma elə bil ki, aparıcı mövzulardan biri olub, məsələn, bir sıra bədii filmlərdə, məsələn, 26 Bakı komissarı. 1955-ci ildə lentə alınan və o andan etibarən də tamaşaçıların könlünə taxt quran, az qala hər kadrını, hər frazasını əzbər bildiyimiz Bəxtiyar filmi buna əvəzsiz misaldır. Sevməyə və baxmağa doymadığımız filmlərin əksəriyyətində neftçi olmağın şərəfi əks olunurdu. Şokolad kimi 80-ci ildə ekranlara çıxan Qızıl Uçurum, yəni eyni povest əsasında çəkilən film artıq birinci filmin remake-idir, yəni təkrarıdır, daha müasir variantıdır. Hərçənd ki, hadisələr 20-ci əsr Bakısında cərəyan edir, o vaxt ki, istənilən adamın həyətində neft fontan eləyə bilərdi və o adam bir anda varlı ola bilərdi. Obraz, xarakterlər elə yaxşı qurulmuşdu, dəqiq verilmişdi ki, aktyorlar da bu obrazları yaxşı oynaya bildilər. O filmi biz Litvada göstərəndə 11-ci Mütva Kino Festivalında və mükafat alanda həmin filmimizə görə çoxları heyranlıqlarını bildirdilər ki, biz elə bildik ki, həmin kadrlar sənədli kadrlardır. Maraqlısı odur ki, vaxt ötsə də neft mövzusu nə köhnəlirdi, nə də arxa plana keçirdi. Bir sözlə, neft ölkəmizin iqtisadi həyatı qədər incəsənətində də mühüm rol oynadı. Qara qızla həsr olunan mahnıların sayı hesabı yoxdur. Növbəti qəhrəmanımız neftdaşlarının ən yeni və ən gənc işçilərindən biridir. Adı Nuraldır. Daha ətraflı özü məlumat verəcək. Nural, sizi də təbrik edirəm Peşə Bayramı münasibəti ilə. Gəlin, özünüzü təqdim edin, gənclərimiz də sizi tanısın. Təmsil edir, çox sağ olun. Mənim adım Nuraldır. Özüm Bakıxan Neft Məktəbini bitirmişəm. Və hal-hazırda haradasa yeni texniki sığal şöbəsində neftdaşlarına işə qəbul olmuşam. Hal-hazırda işləyirəm, şimdi də uğur qazanacağıma əminəm. Burada gördüyün işlərdən biraz danış. Tam olaraq işin nədən ibarətdir? Əsasən bizim şöbənin işi quyularda olan fondların tərtib olunmasından, hansı quyuların təmir ehtiyacı var, nəqildə olan quyuların neft məlumatının yoxlanılmasından, kəmərlərdə olan problemlərdən, hansı quyularda yeni istismar üsullarına
ehtiyac var ondan, hansı quyular ləğvə getməlidir, onların səmiyyətlənməsindən və digər proseslərlə məşğul olur. İstəyirəm daha ətraflı elə sənin iş otağına gedək, orada bizə həm göstər, həm də daha da ətraflı məlumat ver. Buyurun. Dostlar, Nuralın iş otağındayıq. Burada bizə iş ilə bağlı daha ətraflı məlumat verəcək. Nural, buyur, bax, işin nədən ibarətdir? Hal-hazırda hansı işlə məşğulsan? Burada çoxlu yazılar görürəm, hesabatlar görürəm. Hal-hazırda biz 2018-ci üzrə 8 aylıq neft hasılatını üzrə hesabatlar apararıq. Burada gördüyünüz kimi plan və faktı olanlar var və fərqi göstərir ki, bu qədər var və bu hesabatlar bizə 2019-cu ildə hansı işlər görəcəyimiz barədə daha aydın məlumat verir və indiki məlumatlara baxıb 2019-cu ildə məsələn nə işlər görəcəyik, hansı materiallardan istifadə olunacaq və materialların qiymətləri nədir, onları biz burada hesablayırıq və ondan sonra da bizə bu istifadə edəcəyimiz şeylərdən nə qədər gəlir əldə olunacağı daha aydın görsənilir. Bəli, bəli. Burada isə bizdə dayanan quyulardır, hidrotexnik qurğular, qəza halları olan quyular var. Bu isə 2018-ci ilin sonuna olan ümumi hasilat var da planda və proqnozlar var. Gördüyünüz kimi biz idi müsbət planla başa vururuq. Qoyulan plandan daha çox neft əldə edirik. Nural, sənə işində uğurlar diləyirəm. Biz sənə mane olmayaq, işlərini davam elə. Bayramın bir daha mübarək, müvəffəqiyyətlər, uğurlar diləyirik. Çox sağ ol ki, gənclərə ətraflı məlumat verdin. Çox sağ ol. Başlarına gələndən bir neçə məntəqədə bizə təhlükəsizliklə bağlı xüsusi təlimatlar verilib. O təlimatlardan biri də toplanma yeri ilə bağlıdır. Hər hansı bir fövqəladə vəziyyətdə və yaxud ekstremal hal baş verdikdə bizə məhz burada toplanmaq tapşırılıb. Şükürlər olsun ki, bugün çəkilişimiz çox gözəl gedir, hər şey yolundadır və bizim burada toplanmağımıza demək olar ki, ehtiyac qalmayıb. Mən sizi neft daşlarının başqa yerləri ilə tanış etməyə gedirəm. Təbrik eləyirəm bu bayram münasibəti ilə. Hazırda bax durduğumuz bu qurğular bizim üçün sadəcə borulardan ibarət olan bu deyək ki bu görüntü əslində hər birinin öz funksiyası var. Bəli, bəli. Və sən burada çalışırsan işin nədən ibarətdir? Çox sağ olun, minnətdaram. Mən də həmçinin bu neftlərin peşə bayramı münasibəti ilə təbrik eləyirəm. Bu gördüyünüz hal-hazırda qurğular neft qaz quyuları sayılır. Hal-hazırda biz 2609 sayılı quyunun qarşısında gördüyünüz bəli bütün bunlar hamısı neft qaz quyularıdır. Bu quyuların əsas məqsədi ondan ibarətdir ki, yəni siz gördüyünüz, yəni verdiyimiz qazın hesabına, biz layidə olan nefti, mayeni, necə deyə, mayeni yer səthinə çıxartmaqdan ibarətdir. Yəni gördüyünüz bu atqı xəttləri vasitəsilə, verilən qaz vasitəsilə, verdiyimiz qazla həmin layidən olan nefti, mayeni yer səthinə çıxarıb müəyyən neft yığım məntəqələrinə yönəltməkdən ibarətdir. Yəni sırf işimiz quyuların optimal rejimlərinə nəzarət etmək, yəni müəyyən rejimdə işləməklərinə nəzarət etmək, ikinci növbədə quyuların hasilatına nəzarət etmək, yəni quyu neçə ton neft verir hasilatını və bu hasilatında azalma, çoxalma baş verərsə, bu barədə rəhbərliyə məlumat verməkdən ibarətdir. Düzdür, ilk növbədə sahəyə çıxmazdan qabaq biz işdən öncə təlimat keçməliyik, yəni təhlükəsizlik qaydalarına riayət etməliyik, fərdi mühafizə vasitələrindən istifadə edib ondan sonra düzdür əraziyə çıxmalıyıq. Başqa, yəni bu quyularda olan tənzimləyicilər var, hansı ki quyular hər bir quyu öz tənzimləyicisi ilə işləyir. Bu tənzimləyicilərin də funksiyası ondan ibarətdir ki, quyu dibindən quyu ağzına olan təzyiqi tənzimləmək içindir. Orada ölçü trapı var, yəni quyuların hasilatını ölçmək üçün bir qurğudur.
biz bu quyunu, hər hansı bir quyunu ölçü trapına yönəldib, orada quyunun hasilatını ölçə bilərik və bu barədə məlumat verə bilərik. Bir problem yaranarsa birbaşa müdaxilə edə bilirsiniz, yoxsa... Yox, birinci növbədə əgər hər hansı bir quyuda mürəkkəbləşmə baş verərsə, birinci növbədə biz meydançanın ustasına, sahə ustasına məlumat verməliyik. Sahə ustasının göstərişi əsasında biz işimizə başlamalıyıq. Əgər əlimizdən gəlirsə, bu işi yerinə yetirməliyik. Əgər əlimizdən gəlməsə, o başqa sahələrə müraciət edib, bu mürəkkəbləşməni aradan qaldırma. Bazardıqca özümüz eləyirik bu işləri. Bildiyimiz qədər, Anar, bugün sənin həm də doğum günündür. Bu yəqin ki, sənin üçün iki qat bayramdır. Bəli, bu gün mənim üçün iki qat bayramdır. Həm neftçilərin peşə bayramı, həm də doğulduğum gündür. Yəni, bütün neftçiləri də təbrik edirəm peşə bayramı münasibətilə. Mənim üçün də iki qat bayramdır. Yəni, gördüyümüz işlərdə heç bir çətinliyi yoxdur. Sadəcə olaraq biraz səbir tələb edir. Düz ailədən uzağıq, evdən uzağıq, darıqqanlıq olur, amma yenə yaxşı yoldaşlar, yaxşı qardaşlarla bir yerdə işləmək biz üçün heç bir çətinlik yaradmıyor. Müasir Azərbaycan gənclərimizə necə ki onların uğurları var, onlara inkişaf arzuluyuruqsa, eynisini sənə də arzuluyuruq, Anar. Uğurların bol olsun, bir daha bu bayram münasibəti ilə səni təbrik edirəm. Çox təşəkkür edirəm. Siz də əziyyət çəkib gəlmişsiniz bu peşə bayramında. Sizə də böyük yük düşür, biz də sizə minnətdarımızı bildiririk. Çox sağ olun. Əsküləyim, coş dənizim, qanaraşım, gəmimiz, gəmimiz, gəmimiz. Dalga bizim, tufan bizim, anamızın bu dəniz, bu dəniz, bu dəniz. Yurda bizə göy, dəniz həsizdir, gödəniz həsizdir. Sevgilimiz dənizdir, dənizdir, dənizdir. Magda yeni sənətkar Rubikamıza start veririk. Rubikanın ilk sayında neft daşlarında operator köməkçisi olaraq işə başlayacaq. Burada operatorların işi ərazidəki quyuların yoxlanılması ilə başlayır. Hər bir quyunun özünün iş prinsipi var. Hər bir quyunun özünün texnoloji iş rejimi var. Biz özümüz təyin edirik. Bu quyunun quyu ağzında düşmə nəyi göstərdiyi, boru arxasındakı düşmə nəyi göstərdiyi, onu biz tez qarşısını alırıq. O qum tıxacları ilə, məsələn, tez qarşısını alırıq ki, quyularda, məsələn, boğulma, qapanma olmasın. Magilar, bizdə növbəti proses isə quyudan nümunə götürüb mexaniki qarışıqları təyin etmədir. Eşkimizi gelkan kimi biz açırıq, fəzərim, fəzərim, fəzərim. Artıq nümunələri götürürük, indi bu nümunəni kiçik qablarda analiz üçün laboratoriyaya göndərəcəyik. Bizim geoloqumuz bizə müraciət edir. Hansı quyularda nümunə götürməlisiniz? Hansı quyular ölçülməlidir? Ha, o quyuları verir bizə gün ərzində. Biz o quyulardan nümunə götürürük və ölçürük. Quyuların hasilatını ölçürük ki, quyu nə qədər verir bir gün ərzində. Neft qaz hasilatı ilə yanaşı bizim dövlət neft şirkəti həm də ekoloji problemlərə böyük fikir verirlər. Hazırda elə bir sistem quraşdırılır ki, artıq neftdən ayrılan səmt qazı pulara ötürülür maşınların qəbuluna, oradan da bizim mərkəz kompresor stansiyalarına verilir. Və bura daxil olan neft qaz qarşılığından ayrılır qaz və ötürülür o tərəf, o maşınların qəbuluna, alçaq təzirli qaz. Maye isə bu nasosların köməyi ilə vurulur bizim neft limon məntəqələrimizə. Artıq bundan sonrakı proseslər vaxt aparan və gərgin proseslər olduğu üçün mən bugün burada işimi sona çatdırıram. Amma bugünlük işimi sona çatdırıram. Növbəti sayımızda fərqli işlərdə görüşəcəyik. Müzik
Qoçəli müəllim, bugün sizin bayramınızdır. Təbrik edirəm sizə. Möhkəm can sağlığı arzulayıram və işlərinizdə müvəffəqiyyətlər diləyirəm. Hər bir sahədə olduğu kimi, elə neft sahəsində də kifayət qədər gənclər var, gənc mütəxəssislər var. Onların bax sizin işinizdəki rolu nədən ibarətdir? Çox sağ olun. Mən də sizə öz təşəkkürümü bildirirəm ki, bugünkü bu mürəkkəb hava şəraitində biz neftçilərinə həmrəy olub bu günləri bizim qonağımızsınız. Bu münasibətlə də mən də ürəkdən sizi təbrik edirəm öz adımdan, neftçilər adından. Təbii ki, neft sənayesində işləmək, neftçi olmaq hər bir kəsin arzusudur. Ən gözəl şərəfli işlərdən biri də bugünkü zamanımızda neft sənayesidir. Mən güman eləmirəm ki, elə bir Azərbaycan gənci tapılmışsın ki, o neft sənayesində işləmək arzulamaz. Neft sənayesi həm maraqlı, həm şərəfli, həm də gözəl bir peşədir. Hər bir gənc çalışar ki, neftçi olsun. Biz də çalışırıq ki, neftçilərə, gənc neftçilərə dəstək ola, onlara qayğı göstərək, onları biraz da ruhlandıraq. Onlara hər bir sahədə kömək eləməyə çalışırıq, dəstək oluruq və onların yetişməsində, gələcəkdə bir samballı neftçi olması üçün nə lazımsa eləyirik ki, təkcə onlar üçün yetişsinlər, layiqli bir neftçi olsun. Yəni, layiqli və mütəxəssis olmaq üçün əsas bu gənclərdə hansı xüsusiyyətlər olmalıdır? Gənclərdə neftçi olmaq üçün möhkəm iradə olmalıdır və eyni dərdə soyuqqanlı olmalıdır. Hər baş verən hadisəyə dərhal belə emosional reaksiya verilməməlidir. Yəni, soyuqqanlılıqla hadisələr izlənməlidir və düzgün qərarlar verilməlidir, düzgün də nəticə olmalıdır. Əgər o emosional olarsa bu gənclərdə, hər bir hadisə emosional yanaşarsa, demək bu doğrudan həm çətin, həm də maraqlı bir şey. Bunun təhlükəsizliyi tərəfindən çox təhlükəli tərəfləri var. Yəni burada hər zaman o gənc ayıq olmalıdır, hissiyyata qapılmamalıdır və diqqətli olmalıdır. Anı bir diqqətsizlik harca ola bilsin ki, böyük bir fəsadlara gətirib çıxara bilər. Ona görə biz də çalışırıq ki, o neftçilərə dəstək olaraq, onlara bu sahədə lazımlı köməklik göstərilir ki, daha cəsarətli, iradəli və zəkalı olsunlar. Çox sağ olun, təşəkkür edirəm sizə. Dostlar, çəkiniş müddətində bizə çox yaxından kömək olan Əhməd müəllimin yanındayım. Onun da gənclərə tövsiyəsi var. Buyurun, Əhməd müəllim. Mənim gənclərə tövsiyəm budur ki, adətən deyirlər ki, dəniz cəsurları sevir. Onlar da cəsur olsunlar və dənizdən qorxmasınlar. Neft sənayesində oxuduqları kimi, neft sənayesində öz işlərini davam elətdirsinlər və böyük müvəffəqiyyətlərə nail olsunlar. Onlara bu işdə uğurlar arzu edirəm. Mən də sizə təşəkkür edirəm. Bir daha sizin peşə bayramı münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı arzulayıram. Çox sağ olun. Sağ olun. Deyərlər, dəniz cəsur olanları sevir. Bütün neftçilərimizi bu peşə bayramı münasibəti ilə təbrik edirik, onlara möhkəm iradə arzulayırıq. Maqdan bugünlük bu qədər. Neft daşları sərgüzəşlərimiz burada bitdi. Görüşərik, hələlik.